Komm nach Hause. Ay baba sen ne varsın burada? Dur, ay. Ay yardım ha. Ay baba sen de kocalanda şey ağlın başından gedirik. Kafını koy koy aynadan ne düştün sen? Bu amdına kalsın bu həkimi. Hamısı bunun zibilidir ha. Uyuy uyuy benim dağımda bana. Həkimin ne günah var ay baba? Həkim mi deyip sen özünü aynadan turla? Abala dünən həkime gitmiştim həkime. Həkim məni müayinə elədi, iynə dərman yazdı, dedi bir ay qapıdan çölə çıxma. Mən də ona görə aynadan düşürəm, qalım qalım. Qaçırıq, qırağa durur, evləyə partiləyək.